Efirimiz devam edir. Hal-hazırda canlı yayımlanırıq. Tibb elmləri doktoru, fitoterapevtlər İctimai Birliyinin sədri, Nərgiz Klinikasının rəhbəri terapevt Məlahət Qəhrəmanova hal-hazırda studiyamızdadır. Xoş gördük sizi. Necəsiniz Məlahət xanım? Çox sağ ol, təşəkkür edirəm. Şikayətləri olanda Nərgiz Tibb Mərkəzinə müraciət edə bilər. Saç xəstəliklərinə toxunacaq, nədən yaranır və bir çox patologiyaların inkişafına təsir edən irsi faktorlar araşdırılırmı saç xəstəliyindən əziyyət çəkən insanların müayinəsi arasında? Bu çox vacibdir. Bilirsiniz ki, bu və digər səbəblə saç tökülməsi müşahidə olunur. İstər az yaşlılarda, istər müəyyən yaş həddinə gəlib çatmış insanlarda. Amma altda yatan səbəb araşdırılmadan kör-körayinə, belə deyək ki, müalicəsini əldə etmək istəyənlər nəticə görmür. Görürsə də çox qısa müddətli olur. Bunu hər verilişimizə xatırladırıq. Aldanmayın. Əsasında nə durursa problemi araşdırıb tapmaq lazımdır. Buyurun, xoş gördük sizi. Çox gözəl izah edirsiniz. Baxın, həqiqətən də saç tökülməsinin səbəbi çoxdur. İnsanlar elə bilir ki, elə saçım tökülür, o... Gələn qonşuda da soruşur, o deyir saçım tökülür, bu deyir saçım. Hamının saçı tökülməni hamı özününki kimi qəbul edir. Hamı elə bilir ki, saç tökülürsə hamı da eyni səbəbdənsə. Saçın tökülmə səbəbləri çoxdur və fərqlidir. Hər orqanizmdə tökülən saçlar fərqli səbəbdən tökülə bilir. 10 nəfər belə gəlsə, onunda da fərqli səbəbdən tökülmə müşahidə oluna bilər. Baxın, saçın tökülməsi dedikdə insanlar sadəcə saçın əllərinə gəldiyi o saçı sayır və o saça görə deyir ki, saçım tökülür. Bunlar təbii ki, fərqli səbəblərdən tökülmə dediyimiz kimi saç dibinin öz fərqli xəstəlikləri də var. Həm daxili, həm yerli olan müayinələr nəticəsində biz qərar verə bilirik. Çünki saçın tökülməsi dedikdə bəzi insanlarda bugün daha çox rast gəldiyimiz sebariyalardır, quru sebariya, duru sebariya, bəzən həddindən artıq yağlılığın olması, hormonal dəyişikliklərdən, yeni yetmələrdə ən çox rast gəlinən saç dibində olan yağlılıq, qabıq, qızartı, səpkinin olması, bəzən hətta biz dünən bir neçə xəstəyə baxan zaman həddindən artıq saçın dibində yaşlı nəsildə belə çox qızartının, qabığın, səpkinin olması müşahidə olunur. Bəzi insanlar da aşırı dərəcədə kör-körana elədikləri maskalardan, istifadə elədiyi yersiz dərmanlardan, hər nə görürlər, kimlər nə işidirlər, çəkdikləri serumlardır, balzamlar olsun, ya məsələn maskalar olsun. Bu kimi şeylərdən əziyyət çəkən insanlar var ki, həddindən artıq bu dediyim yağlılıq, səpki, qızartı. Və bugün daha çox xanımlar arasında rast gəldiyim çapıqlaşmış alopeciyadır. Rubcovo alopeciya, difuzlu belə deyilər, bu demək olar ki, bu həm qarmanalli ola bilir, həm də saçın yerli gözlə görünə biləcək dərəcədə dəridə olan problem özünü göstərə bilir. Bundan başqa alopeciyalara toxunmamaq mümkün deyil. Ocaqlı, halqa şəkildə olan tökülmələr də çoxdur bugün. Bunu da biz çox müşahidə edirik və ümumi tökülmə, total tökülmə. Bu kimi əlamətlər xəstələrdə görürsünüz ki, xanımlar arasında, yeni yetmələr arasında çoxdur. Baxın, deyir ki, filan şampundan istifadə elədim, filan şampunu istifadə eləyirəm, şampunumu dəyişdim, o şampun. Şampun yuyucu vasitədir. Şampun heç vaxt saçı müalicə eləmir, nə də saçda olan deyək ki, sebariyadır, yağlılıqdır, kəpəkdir, bunu götürmür. Sadəcə sabun kimi saçı təmizləmək və yumaq üçündür. Müalicələrə... Yəni, bunu da deməliyik, besəfirdə. Bəli, deməliyik. Bu veriliş nə üçündür? Şampun yuyucu vasitədir. Bəli, bunu amma elə düşünmürlər. Əksəriyyəti bunu müalicə kimi qəbul edir. Çünki orada reklam xarakterli cümlələr yazılır da. Tökülən tüklərin saçın qarşısını alır, bilmirəm, qalınlaşdırır incə tüklər üçün, bilmirəm nə. İlhamə xanım, bax, 1000 dollara şampunda alsaq o sözlər yazılıb. Bəli. 1 manata aldığın şampunun da üstündə yazılıb o sözlər. Harada baxsan, eyni reklam xarakterli sözlər ola bilər. Amma hər bir insan öz saçının tökülməsinin səbəbini araşdırmalıdır. Saçın tökülmə səbəbi dəqiq bilinmədən istifadə olunan heç bir şey... Asana qaçırlar da, yəni əgər orada olan o kəlimə... Həqiqətən də mənə indi tutaq ki, saç tökülmə var. Yağlı, quru saçlar, şampunlar ola bilər. Yazıbsa ki, saç tökülmənin qarşısını alıq, qaçıb şampunu almaq daha sərfəlidir. Nəinki, müayinələrə gedim, zaman sərf eləyim,
xəstəliyimi sağaldım. Yəni belə düşünən insanlar varsa da bizim dilimizdən özünü bir kənardan izləsin. Bu doğru bir addım deyil. Çünki bugün hansısa xəstəliyə bağlı saç töküləcək, sabah dəridə problem yaranacaq, daxili orqanlarda endogen, ekzogen faktorlar, sonra da elə bir çətin problemin ötəsindən gələ bilməyəcək. Saç unudacaqsınız. Deyəcəksiniz keçəl qalım, daz qalım, saçsız qalım. Amma o xəstəliyin müalicəsi gec olacaq. Çox doğru. Bəzən ilkin əlamət ola bilər saç tökülməsi. Baxın, mədə bağırsaq xəstəliklərindən, bəli, total saç tökülmədi. Ocaqlı alopeciyadır bu xəstəlik. Bu yox, bir qızı göstərdilər. Hə, qızı görmədim. Hə, bu da alopeciya xəstəliyidir. Və bu xəstəlik uzun müddət davam eləyib və müalicə alandan sonra o xəstələrdə o effekti biz alırıq. Bu artıq illərin foto şəklidir. Bu uşaqlar əlaqə saxlayır mı? Elə qəşək buradan uzanıb saçları. İstədiyiniz vaxt o xəstələrin hamısını bura dəvət eləyə bilərik. Sizinlə vaxt üçün gəlsin. Şəkillərlə. Çox maraqlıdır. Böyüyəndə bəzən böyüklər çəkinirlər gəlməyə, utanırlar. Niyə? Gəl otur yanımda. Amma kiçik yaşlı uşaqlara deyəndə daha da sevirlər, deyirlər İlhamə xanımın verilişinə gedək. Gəlsinlər. Bəli. Rəhbərlik o cür gözəl şərait yaradıb. Davam edeyim foto Ama şəkillərə. Mən sizə bir şey də deyim ki, həqiqətən də saç dökülməsi bugün çox qlobal bir problemdir. İnsanlar, bax, məsələn, zob xəstəliyi olan xəstələrdə, bunlarda ən çox hormonal problem olduğu üçün çapqılaşmış alopeciya daha çox rast gəlinir. Testosteronun yüksəlməsi, ya həddindən artıq aşağı olması, androgen tipli tökülmə, kişi tipli bu qabaq hissədən tökülmələrdə daha çox rast gəlinir. Ən çox mədə bağırsaq xəstəliyi olan insanlarda da ümumi, yəni total tökülməyə daha çox rast gəlinir. Stres faktorları, təbii ki, bu da önəmlidir demək. Stres faktorlarından bax, tələbələrin, yeni yetmələrin, bu ərəfədə imtihan ərəfəsi və sonrası tökülmələri də müşahidə olunur. Vitamin çatışmamazlığı. Bugün kimi dindirirsən, deyir ki, bu vitamini içirəm, o vitamini içirəm. Orqanizmin gündəlik kalorajı var. Özünün balansı var. Ondan artıq içildikdə də orqanizmə zərər verir, aşağı olduqda da. Yəni, bilmədən içilən vitaminlər bəzən yetərli olmur. Bir də buradan bir şey xatırladım ki, D vitaminini çox içən insanlar var. Amma deyir ki, mən nə qədər içmişəm, istənilən effekti almıram. Elə çox aşağı faizlə gələn insanlar var ki, uzun müddət vitamin D-ni içir, Amma bərpa eləyə bilmir. Keyfiyyətsizdir ona görə. Hə? Keyfiyyətsizdir. Keyfiyyətsiz düzdür. Onunla da razıyam. Çünki təbii ki, yağ şəkilində içilən, damcı şəkilində içilənlər daha çox keyfiyyətsiz olur. Xəstə orqanizm mənimsəmir. Orqanizmdə qalıcılığı olmur. Amma kapsula daha keyfiyyətli ola bilir. Biz saçın tökülməsinin bir çox səbəbləri var ki, bunlardan biri də təbii ki, vitamin çatışmamazlığıdır. Parazitar xəstəlikləri olan kiçik yaşlı uşaqların əksəriyyətində bu vitamin çatışmamazlığına rast gəlirik. Ona görə ki, əgər paraziti varsa, orqanizmdə immun sistem zəifdirsə, təbii ki, vitamin çatışmamazlığı yaranacaq. Vitamin çatışmamazlığı yarandıqda da təbii ki, saçların tökülməsinə təsirini göstərəcək. O üzdən də istər uşaqlarda boyun inkişafında, istər saçın dərinin problemində, Mütləq parazitar xəstəliklər yoxlanmalıdır. Dərinin öz patogen mikropları da var. Dərinin öz göbələk xəstəlikləri də var. Dəmrovlar var. Yəni, bunu düzgün ayrıt edib, onu əvvəlcədən müalicəsinə aparmaq lazımdır. Bəzən xəstələr gəlir ki, çox uzun müddət belə gəzirlər dəridə o qızartı, o yağlılıq, o kəpək. Nəinki saç dibində, hətta dəridə də bunları görürlər və uzun müddət bunu müalicə aparmırlar. Amma həkimə çatan kimi istəyirlər sağalsınlar. Xəstələrdə belə bir şey var ki, bu cür xəstələr zaman istəyir. Bax, məsələn, bu xəstələri, indi alopeciya xəstələrdir, bundan öncəki şəkildə oğlanda, məsələn, üst tükünün nahiyələri, üz nahiyələrində tökülmələr var. Adətən, üzdə nahiyədə tökülmə olanda balaca bir şey kimi fikirləşir ki, bir balaca yerdir tökülüb, buna sarımsaq çəkirlər, nə bilim, hansısa vasitədən istifadə edirlər. Bir az keçir, 5 ay keçir, il keçir, başlayır saçda həmin halqa tökülmə. Çünki vaxtında bunu düzgün araşdırmayanda, üz nahiyəsində saçda balaca bir tökülmə başlayırsa, onu vaxtında, anında qabağını aldıqda, O müalicəni qarşılamış olurlar və tez bir zamanda effekt ala bilirlər.
Ama onlar iller keçtikçe organizmin mübarizə aparır, immunitet möhkəm olur. Bazı hastalarda bu il de sürebilir. Ama birden ümumi şekilde tökülmeler arttıkta hasta strese düşür. Deyir ki, evvel bir balaca yerdeydi, indi tökülme büyüyüb, indi daha çok artıb. Bunu həmin az tökülən vaxtı müalicə aparanda daha effektiv və tez müalicə eləmək olur. Amma o uzun müddət olanda onu bərpa eləmək həqiqətən çətin olur və buna da aylar lazım olur. Bəzən bax xanımlarımız çox gəlir, əksəriyyəti hicabda olur ya pariklə gəzən xanımlar var. Bunlar uzun müddət günəş şüasından kənarda qalır. D vitamini görmür, normal qidalanmır. Bəzən kökəlməyə qarşı olan vasitələrdən istifadə edirlər, arıqlama prosedurlarından istifadə edirlər və get-gedə bunlarda saç tökülməsi aşırı dərəcədə olmağa başlayır. Yəni bu xanımlar heç vaxt fikirləşmirlər ki, bir daxili orqanları yoxlasınlar. Zobu yoxlamaq lazımdır, mədə bağırsaq sistemi, xəstəlikləri olan. Məsələn, xəstə gəlir, deyir ki, məndə ishala meyilliyəm. Tez-tez nə yiyirəm, tez bir zamanda, məsələn, ishal olur tez-tez məndə, amma o saçının tökülməsini onunla əlaqələndirmir. Sizin orqanizmdə lazım olan vitaminlər sorulmadığı üçün təbii ki, saçlar başlayacaq tökülməyə. Bunların hər birinə çox ciddi yanaşıb və diqqət yetirmək lazımdır. Əgər biz bugün saç tökülməsindən danışırıqsa, biz bunları nəzərə almadan satılan hər bir serum, satılan hər bir yuyucu vasitə, ya müalicəvi olsun, alıb yerli olaraq istifadə edirsinizsə, siz nəticəni istədiyiniz kimi görə bilməzsiniz. Ona görə ki, orqanizmin gücü çatmırsa o saçı yetişdirməyə, saç hardan qidalanır? Bizim orqanizmamızdan qidalanır. Əgər bu saç normal qidalana bilmirsə, A vitaminidir, Y-dir, istər kalsidir, dəmirdir, fosfordur, məsələn, vitamin D-dir, bunların hamısının cink, Çünki olmayan xəstənin saçında aşırı tökülmə olacaq. Selen özü orqanizm üçün vacib olan mikroelementlərdir. Bunların hər birinin saçın müalicəsində, saçın inkişafında mühüm rolu var. Əgər bir insanın analizində baxmırsa, gedib yerli olaraq istifadə elədiyi məhsullar ona effekt verməyə bilər. Bəli. Patologiyanın səbəbi çox genişdir ümumiyyətlə, saç tökülməsini inkişaf edən tüklərin tökülməsidirsə, zaman keçdikcə bu saçların foto şəkillərdə gördüyünüz kimi tamamən itirilməsinə gətirib çıxara bilər. Bəli, o az-az tökülmə. Bax, deyir sizə vitamin əksikliyi və s. arıqlama çayları olsun, qidalar olsun və yaxud da ki, hər hansısa bir tabletlər qəbul edirlər. Bugün bir çox xanımların, hamısına şamil etmirəm, bir çox xanımların sırf arıqlamaq üçün yalnız düşündükləri odur. Ya gedim cərrahın bıçağı altına uzanım, ya da gedim tablet qeyçim, ya da hər hansısa çayı dəmləyim, içim ki, arıqlayım. Yaxşı olar ki, doğru məsləhət alasız, sağlam şəkildə arıqlasız. Bəli, gözəl diyetoloqlarımız var məsləhətlə. Çünki fəsadlar verir, saç tökülməsindən bir çox fəsadlar verir. Sonra da deyəcəksiniz ki, mən belə deyildim. Getdim, əməliyyat oldum, əməliyyatdan sonra onkoloji problemim çıxdı. Bəli, çıxdı. Bunu mən deyirəm, ola bilər. Çünki immun sistemi çökür, problem qabarır. Bəli, diqqət, orqanizmə diqqət göstərmək. Bütün infeksiya, xarici mühitdə nə varsa hamısına qarşı çox bir həssaslıq yaranır. Orqanizm zəifləyir. Siz bunu bilərəkdən eləmirsiniz, bilməyərəkdən eləyirsiniz. Axı, həkimlər xəbərdarlıq eləyir. Bu saç boş yerə tökülməz, seyrəlməz, incəlməz. Yəni, bu mənimdirsə, mənim orqanizmimdə demək ki, hər hansı bir dəyişiklik gedir. Baxın, saç uzun müddət dəridən asılı qala bilir. Dəri artımıdır da. Bəli, dəri artımı olduğu üçün, bəli, o kökdən ayrılır, folikuldan çıxır və uzun müddət dəridə asılı qala bilir. Və bəzən xəstələr deyir ki, məsələn, saçım tökülür, saç get-gedə zəifləyir, cansızlaşır. Bəzi xəstələrdə quruma gedir, saç ucuları, məsələn, saç qıran olur, nə qədər saçı kəstirir, öz-özünə baxır ki, saç qısalır. Saç inkişaf eləmir. Kiçik yaşlı uşaqlarda valideynlər bəzən görsək qısa saç kəstirmək yox. Saç özü qısa olaraq çox müraciət edir belə xəstələr. Valideyn heç vaxt düşünmür ki, bunun uşağının tək saçı deyil, bunun daxili çatışmamazlıqlarını araşdırmaq lazımdır. Əgər bu uşaqlarda, əksərən kiçik uşaqların əksəriyyətində biz parazitar xəstəliklərə rast gəlirik və 2-3 qurdu olan uşaqda anemiya özü, dəmir çatışmamazlığı özü saçı tökür. Əgər bir uşaqda qan azlığı varsa,
o saçın inkişafı təbii ki normal olmayacaq. Elə uşaqlar var ki, gəlirlər valideynlər, kalsi çatışmamazlığı var. Görürsək ki, uşağın dişi yaxşı inkişaf eləmir, uşaqda sümük ağrılar, oynaq ağrıları var, uşaqda saçın tökülməsi, zəifləməsi var, valideyn saçı düşünür. Daxildə olan prosesi anlamır. Yəni o fikir vermir. Amma nə gözəl yerə gəldiniz, toxundunuz. Məsəl üçün, bugün uşağın saçı tökülür, o saç tökülmənin əsasında... Görür. Analiz nəticəsində məlum olursa ki, bunda anemiya var, dəmir yetməzliyinə bağlı anemiya fərq etməz, çatmamazlığı, D vitamini əksikliyi var. Uşaq inkişafdadırsa, sabah onun əqlinə, zehninə çox böyük təsiri var. Yəni siz bugün saçı önəmsəyib nə mənada ön plana çəkirsiniz? Çünki bilmirsiniz daxilində nə var. Və o şəkildə də uşaq inkişaf eləyir. Fiziki inkişaf aldadıcı da axı. Valideyn baxır, ələ ayağı yerində, boyu artıbsa. Çox aldadıcı olur. Gəlir öz yaşıdlarından oxumada, yazmada, geri qalana deyir, mənim uşağıma nə olmuşdu ki? Halbuki, bəlkə də bu bir siqnaldır orqanizmə, saçı atır, dırnağı seyrəldir, dərini avazlaşdırır, ürək ritmini artırır, get analiz elə, bax gör uşağında nə var, gələcəyinə. Baxın, əksər valideynlər, uşaqlar gəlir, dırnaqları bərbat aldı. Dırnaqları, yox, həmi didən uşaqlar var, onlar dırnağını yiyən uşağın 90% yox, 100%-ində də parazit olur. Dırnaq yiyən uşağın. Hazır qurdu içəri ötürmək deyəndir. Bakteriya, mikrob nə varsa hamısını ötürür içəri. Bəli. Ona görə də həqiqətən də mikroelementlərin çatışmamazlığı, vitamin çatışmamazlığı, orqanizmdə olan həmin nidostatkalar nəinki saçda, boyda da, yaddaşda da, inkişafda da özünü göstərir. Ümumiyyətlə, biz çalışırıq ki, həmişə kiçik yaşlı uşaqlarda, məsələn, bugün bayır yeməklərinə daha çox meyillidirlər. Amma saç dibində çox xəstələr gəlir ki, məsələn, həddindən artıq biz ona vitaminlər veririk, hər şey veririk, amma saç inkişaf eləmir. Bəzən valideyn vitamin verə bilər. Bir çox vitaminlər var apteklərdə, gətirirlər, içirlər. Amma baxın, həmin vitaminlərin tərkibində sənin uşağına lazım olan mikroelementin sayını siz bilmirsiniz. Ümumi vitamindir. Orada sinkin miqdarı nə qədərdir, kalsinin miqdarı nə qədərdir, bunu həkim bilə bilər ki, o uşağa nə lazımdır, o vitaminin üzərində yazılan, bəlkə ona HB1 yetərlidir, HB1 lazım deyil, B12 lazım deyil, amma ona sink daha önəmlidir. Həmin vitaminin tərkibində ola bilər ki, sink miqdarı azdır, amma siz ona beni təkrar verirsiniz. Yəni, vitaminləri verən zaman onun üzərində anotasiya var. Üzərində vitaminlərin miqdarı var. Bu vitaminlərin miqdarı içilən xəstədə hansı çatışmamazlığı olduğu üçün önəmlidir. Əgər bir uşaqda D vitamini çatışmamazlığı varsa, məsələn, D komplekslər çoxdur. Veririk. Bunu vermək olar. Amma maqni çatmadıqda, kalsi çatmadıqda D vitamini lazımı qədər orqanizmə sorulmur. Bəzən kompleks vitaminləri çox verirlər, amma kompleks vitaminlərin içərisində sənin uşağına lazım olan o vitaminin miqdarı yetərli deyilsə, o vitaminin sənin uşağına heç bir xeyri yoxdur. Bugün sənin uşağının tələbatı sinkadır, vitamin deyədirsə, həmin o vitamin D orada az miqdardadırsa, təbii ki, sənin uşağın D vitamininin balansını, çünki mən buna çox rast gəlirəm, bugün çox aşırı valideynlər uşaqlara kimlənsə məsləhətindən, aptekdə işçilərin məsləhətindən uşaqlara vitaminlər verirlər. İstər boy üçün, istər inkişaf üçün. Amma o vitaminlərin tərkibində olan miqdarları valideyn bilmir. Və ona görə də bəzən gəlir ki, mən 3 aydı verirəm. Amma baxırsan ki, heç nə qalxmayıb. Niyə? Çünki ona lazım olan vitamin orada yetərli deyil o kapsulanın içərisində. Bu baxımdan da natural qidalanmaya uşaqlarda üstünlük vermək daha önəmlidir. Saçın müalicəsində biz uşaqlara adətən öz lasyonlarımızı, öz balzamlarımızı veririk. Bilirsiniz ki, bizim müalicənin əsasında Məlahət gel və balzamı durur. Və mən bu balzamları, bu günləri çox sevə-sevə, yəni, əgər qismət olsa, ayın 20-si İngiltərədən gələn xəstəmiz var. İndi bilmirəm, ayın neçəsi gününə düşür, bir neçə gün olacaq burada. Çalışacağım, o bizlə Oxfordda medal alan xanımdır. Öz uşağının saçları ki, tökülüb onu. Çalışacağım, sizin verilişə onu gətirim.
Bu 20'si bu ayın. Bəli, onlar gələcəklər. İndi bir 5 gün, 3 gün, bir 5 gün burada olacaqlar. Gələn həftəyə inşallah. Gələn həftəyə mən çalışacağam ki, sizin proqrama o xanımı gətirib. O özü də bizdə Oxfordda medalla təltif olundu. O da çox güclü öz ölkəsində dietoloq həkimdir. Amma uşağının müalicəsini saçında alopeçiya var, apara bilmədiyi üçün oradakı bizim təqdimatı gördü. Bugün Bakıya gətirəcək, hələ bir dənə də başqa xəstə göndərmişdi. Bir iki ay bundan qabaq, heç iki ay olmaz. O xəstələr gəlmişdi Bakıya. Yəni bunu niyə deyirəm? Bütün dünyada bugün saçın müalicəsi üçün çox vasitələr var. Amma saçın düzgün müalicəsi bugün əminliklə deyirəm ki, Nərgiz klinikasındadır. Çünki mən öz təcrübələrimdə, illərin təcrübəsi bunu göstərdi ki, biz həqiqətən də onun müalicəsini, alopeçiyanın, saç müalicələrinin, saçın bütün müalicələrinin mükəmməl müalicəsi gedir. Biraz uzun müddətli olanda insanlar deyir ki, uzun müddətlidir. Saç elə asan bərpa olan bir şey deyil. Saçın dəri altında normal yetişməsi minimum 3 aydır. 3 aydan 6 aya, 1 ilə qədər çəkə bilir. Yəni, dəri altında saçın əmələ gəlməlicə, uşaq ana bətində deyirik ki, 9 aya tamam olanda olan uşaq normal olur və o saçlarda tez çıxan, hormonlarına çıxan saçların kökü olmur və qalıcı olmur. Mən çox rast gəlirəm bugün kiçik yaşlı uşaqlara ağır dozalı bu qarmanal dərmanlardan istifadə olunur. Onsuz da o saçlar qalıcı olmur. Dayandıran kimi həmin saçlar başlayır tökülməyə. Təşəkkür etmək istəyirəm Məlahət xanım. Minnətdaram gəldiyinizə görə. Həkimin təyinatı nə olursa olsun, dəqiq diagnoz qoyulduqdan sonra əməl olunmalıdır. Belə olan halda biz müalicəni əldə etmiş olacaq. Ona görə də ümumiyyətdə, nəinki alopeçiya, saç xəstəliklərinin hər birinin müalicəsi var. Sadəcə zamanında və doğru ünvana müraciət etmək tələb olunur. Minnətdaram, Məlahət xanım. Xoş oldu sizinlə söhbət. Təşəkkür. Tibb elmləri, doktora, fitoterapeutlər, İctimai Birliyinin sədri, Nərgiz Klinikasının rəhbəri, terapeut Məlahət Qəhrəmanova studiyamızın həkim qonağı idi. Müraciətlərinizi Nərgiz Tibb Mərkəzinə edə bilərsiniz.